Salam dəyərli həmvətənlərimiz, o taylı, bu taylı Azərbaycandan olan tamaşaçılarımız, Qadın Gülərsə verilişinə baxırsınız. Bugün qadın və uşaqların həyatına, eləcə də uğurlu ailə modelinin inkişafına, vətəndaş cəmiyyəti institutlarının təsirindən, rolundan danışacaq. Studiyamızda qonaqlarımız, Qadın və Uşaqların İnnovativ Marifləndirmə İctimai Birliyinin rəhbəri, fəlsəfə doktoru Aynur Zülfüqarova və Nərmin Qəribova, Qadına Dəstək Mərkəzinin direktoru, həmçinin Ailə Məktəbi layihəsinin rəhbəri. Hoş gəlmisiniz xanımlar. Çox sağ olun. Hər ikinizi salamlayıram. Aynur xanım, istəyirəm sizdən başlayaq. Son vaxtlar yəqin ki, siz həm QHT rəhbəri olaraq, həm də bir pedagog olaraq görürsünüz ki, ailə institutu, ailə dəyərlərindən çox danışılır, təbliğ edilir, ailə institutunun dağılması ilə bağlı həyəcan siqnalı çağırılır. Ümumiyyətlə, bir çox insana maraqlıdır ki, bu ailə dəyərləri dedikdə hansı dəyərlər nəzərdə tutulur? Biz hansı dəyərləri qorumalıyıq, təbliğ etməliyik daha çox? Çox sağ olun Sevinç xanım. İlk öncə dəvətiniz üçün təşəkkür edirəm. Çox gözəl bir aktual mövzuya toxundunuz. Mən də həm elə bir vətəndaş cəmiyyətinin sədri kimi illərini təhsilə sərf etmiş bir pedagog kimi izləyə-izləyə gəlirik bu vəziyyəti və görürük ki, ailə dəyərlərinin qorunması ilk elə ailənin özündən başlayır. İstəyir bizim övladlarımızın baxça yaşından düz məktəb yaşına kimi, ali təhsil ocaqlarına gələnə kimi, heç bu ali təhsil ocağına gəlmir, istənilən bir peşə sahibi olana kimi bizim valideynlərə işlərimiz görülməlidir. Yəni, valideyn işi danılmazdır. Çünki valideyn marifləndirməsi bizim gələcəkdə qurulan ailələrimizin təməlində çox böyük rol oynayır. Çünki istənilən bir deyirik siyasətin irəli getmək üçün ictimaiyyətin dəstəyi lazımdır və ailə dəyərlərinin qorunması üçün də bizim valideynlərin dəstəyinə çox böyük ehtiyacımız var. Bunun üçün vətəndaş cəmiyyəti olaraq hər birimiz istər könüllü layihələrimizdə, istər dövlət tərəfindən verilən layihələrdə daimi bunu nəzərdə saxlamalıyıq. Marifləndirmə işləri görməliyik, ictimai qınağın, təşkilin yaratmalıyıq. Pozulmuş qadın hüquqlarının bərpası üçün əlimizdən gələni etməliyik ki, çünki ailə dəyəri deyəndə bir növ bizim mənəviyyatımızdır, mənəvi dəyərlərimiz durur, onda mənəvi tərbiyə durur və bunun üçün də istəyərdim ki, məktəb yaşında, məktəbdə, düz indi məktəbə qədər təhsildə biraz övladlarımız çox da nələrsə dərk eləmir, amma yenə də sadədən mürəkkəbə getmək lazımdır. Amma məktəb vaxtında məktəb, psixoloq, valideyn əlaqəsi, bax bu üçlük olmalıdır ki, birlikdə ki, bizim gələcəkdə ailə dəyərlərimizin qorunmasına xidmət eləsin. Çünki ən azından belə bir misal deyim, gələcəkdə bir övladın narkoman olmasın belə, istəyir qız, istəyir oğlan, olmasın belə birinci kim görür? Ailə görür, ailədə olur. Ana izləyir bu irəliləməli, geriləmələri, övladın arıqlaması, onun demək olar ki, davranışındakı tərzləri, yəni ona görə qorxur, çəkinir, el qınağı deyir. Amma bu ailə dəyərlərimiz birlikdə psixoloqlarla, pedagoji, psixoloji birlikdə dəstək olsa, vətəndaş cəmiyyətləri bunların üzərində dayansa, inanın ki, dəyərlərimizi tam da olmasa ilə qoruyub saxlamağa çalışar. Bəs sizcə bugün valideynlərin payı nə qədər olmalıdır, məktəbin payı? Çünki davamlı bir qarşı durma yaşanır ki, valideynlər deyir ki, mən uşağımı məktəbə göndərirəm, elə başa düşürlər ki, təhsillə bağlı onlara həm də elə tərbiyə etmədilər. Məktəb deyir, ailənin tərbiyə etmədiyi uşağı biz tutaq ki, müəyyən zaman çərçivəsində sinifdə bu qədər uşağın olduğu bir halda necə tərbiyə edək? Sizcə bu necə bir balans yaradılmalıdır, necə bir sistem qurulmalıdır ki, sağlam yetişdirilmiş övladlar çıxsın ortaya? Sevinç xanım, yenə də elə bir növ təhsilə bağlı sualdır bu. Doğrudan da valideynlərimizin bugün çoxu, mariflənməsi çox zəifdir. Bax, acil sizə deyim, kurikulum islahatı başlayan zaman, kurikulum islahatı başladı. Bilirik ki, bugün bizim təhsilimiz müəllim yönümlü yox, ənənəvi təhsildən fərqli olaraq şagird yönümlü, şəxsiyyət yönümlü təlimdir. Bugün müəllim fasilitatordur. Biz şagirdlərdən şagird yönümlülük, şəxsiyyət yönümlülük daha çox müəllim istəyir ki, şagirdlər daha çox öndə olsun, bütün prosesi idarə edən şagird olsun. Bunun üçün nədir? Valideynin yenə dəstəyi. Çünki adicə, məsələn, mən o kurikulum təhsilçisi kimi o sahəyə yönəlim. Layihə təzə çıxan vaxtı çox-çox bizim İndi dediyiniz kimi qarşı durmalarımız yarandı. Nəyə görə?
Qruplarla iş var, cütlərlə iş var, qrup, kollektiv iş var. Evə gedəndə valideyn soruşur ki, neyin ediniz? Deyir, bugün təqdimat hazırladıq, şəkil çəkdik, qrup. Amma valideyn bilmədən deyir ki, siz bütün ilimiz uşağımıza oyun oynadırsınız. Niyə, səbəbi nədir? O layihə olmamış. Onun faydasından xəbəri olmadan. Bəli, faydasından xəbəri yoxdur ki, bugünkü gün onun övladı, kimyadan bir element tanımasa da, amma hər hansı bir sınaq şüşəsini götürüb əlinə, onun adını yazıb ora yapışdırırsa, bugün mənim uşaq kimya dərsindən əli boş gəlməyib. Bəli. Deyir, yüz gözməkdən, eşitməkdənsə bir görmək yaxşıdır. Amma o layihə icra olunana qədər valideynlər mariflənsəydi, birinci, onu demək istəyirdim ki, bəli, valideynlər məlumatlansaydı, övladının da hansı təhsil sisteminin içində olmağından xəbəri olardı. Və sizcə bu marifləndirməni kim etməli idi, niyə edilmədi? Bəli, o marifləndirmə bizim demək olar cəmiyyətdə hər birimizin səhvidir. Mən tək biz bunu valideynin üzərinə ata bilmərik. Düz ailədə biz öz övladımızı daha çox biz tanıyırıq, biz bilirik. Bunun üçlük, yenə deyirəm, o üç bucaq var ki, pedagog, məktəb, psixoloq əlaqəsi genişlənməlidir ki, gələcəkdə bu cür fəsadlar da azalsın. Və bunu mən bütün cəmiyyətə, indi bugün bizim vətəndaş cəmiyyəti olaraq hər birimizin üzərinə böyük bir rol düşür. Məsələn, bugün hər hansı bir, deyək ki, bir erkən nigahla bağlı bir layihəmiz var. Biz o layihəni gedib o məktəbdə icra eləyib qayıdırıq. Amma o davamlı şəkildə olmalıdır. Bax, o layihənin davamlılığı olmalıdır ki, həmin o layihə çərçivəsində bəlkə hər hansı bir sual yaranıb bizə. Amma biz o layihəni bitirdik. Vətəndaş cəmiyyətinin bax bu istiqamətdə fəaliyyəti genişlənməlidir. Aha, başa düşdüm. Çox sağ olun. Nərmin xanım, bugün biz qadınların öz inkişafına, özlərini yetişdirməsinə daha çox zaman, vəsait, enerji sərf etdiklərini görürük. Bəs bugün qadına daha çox hansı mövzuda və sahədə dəstək lazımdır, onlara kömək etməliyik? Çox təşəkkür edirəm. Mən artıq 25 ildir ki, qeyri-hökumət təşkilatları sıralarında çalışıram və bu sahədə həm qadın hüquqları, insan hüquqları, müxtəlif mövzularda layihələr üzərində işləyirik. 2023-cü ildə mövcud vəziyyətlə bağlı araşdırma apardıq və problemin qoyuluşunu nəzərə aldıq ki, yəni biz qadına dəstək mərkəzi yaratmalıyıq və qadınlarla işləməliyik. Nəyə görə qadınlarla işləməliyik? Çünki qadın bəşəriyyətin tərbiyəçisidir. Qadın həyatın başlanğıcı olan ailələrin özəyidir. Əgər bir evdə qadın xəstədirsə, o ailə xəstədir. Əgər bir evdə qadın təhsilsizdirsə, o ailə təhsilsizdir. Məsələn, övladlar dünyaya ananın gözündən baxırlar. Ana övladın eynəyidir. Əgər övlad səhər durur yuxudan görürsə, anası keyfsizdirsə, o qərar verir ki, mən keyfsiz olmalıyam. Və bu, onun ruhuna təsir edir. Bizim həyatımızda ruhi və psixoloji sağlamlığımız anadan başlayır. Ona görə də biz qərar verdik ki, qadına dəstək mərkəzi yaradaq və bu qadına dəstək mərkəzində ilk olaraq Bakıda və regionlarda 210 qadınla birbaşa, 50 nəfər qadınla isə onlayn şəkildə xidmət göstərdik. Qadınlarımızın əsas problemi, bilirsiniz, biz təhsil veririk övladlarımıza, ixtisas seçirik, gələcəkdə azad olsun, sosial güc veririk onlara. Amma qadına birinci ən ali vəzifəni Allah Taala verib və o ana olaraq, qadın olaraq nə etməlidir, o sahədə marifləndirilmə aparılmalıdır qızlarımızda. Bugün qadın azadlığı deyəndə qadın özbaşınalığı qəbul edilməməlidir. Yəni, bizim bəlli bir xoşbəxt olmağımız üçün bəlli bir çərçivəmiz var və bu sahədə marifləndirilmə aparılmalıdır. Və nəyə görə tək qadın? Biz kişiləri də marifləndirə bilərik, amma kişini də marifləndirən elə o ailənin qadınıdır. Biz ailə quranda, o el arasında bir söz var, deyir, haralısan, oğlanlar deyir, ailə qurmamışam elə. Qadınların elə bu yönləndə ailə qurduğu insanlara təsiri olur. Ona görə də gücümüz çatan, yəni biz hər şeyi düzəldə bilmərik, gücümüz çatan qədər cəmiyyətimizdə hansısa bir problemi həll etmək üçün bu istiqaməti seçmişik. Qadınlarımıza ailə məktəbi çərçivəsində müxtəlif kurslar keçirik. Həm peşə məşğulluq olmayan xanımlara peşə kursları təşkil edirik. Ailə məktəbi çərçivəsində, məsələn, sağlam ailə, sağlam cəmiyyətin təməldir layihəsi icra edirik. Mən hər zaman Aynur xanımla da əməkdaşlığımız var. Mən onun təşkilatının ekspertiyəm, o mənim təşkilatında layihələrdə ekspertdə. Biz həmişə çalışırıq ki, qadınların ana kimi, ana məktəbi keçməsi, qadın məktəbi keçməsi və ailə məktəbi keçməsi üçün müxtəlif layihələr icra edək.
Düşünürəm ki, cəmiyyətimizdə də bəzi məsələlər var ki, onu da vurğulamalıyam. Biz bugün psixoloqa getməkdə hələ də tam inkişaf etməmişik bu sahədə ki, məsələn, hər bir sahədə xəstə olanda bunun müalicəsi var. Ailələrin də xəstəliyi başlayanda ki, artıq münaqişələr başlayır, artıq xoşa gəlməz hallar başlayır. Valideynlər mütləq gəncləri yönləndirməlidirlər, ruh həkiminə, psixoloqa yönləndirməlidirlər ki, qısa bir zamanda, yəni ki, balaca bir problemin böyüyüb, böyük bir fəsad verməmişdən qabaq, onu psixoloqlar, ailə məsləhətçiləri qarşısını alsınlar. Təəssüflər olsun ki, biz ailə münaqişələrində hər zaman cinayətkar axtarırıq. Bu ailədə əsl günahkar kimdir? Suçlu axtarırıq. Suçlu axtarırıq. Amma ola bilər ki, bizim öz ailələrimizdən gətirdiyimiz travmalar, ola bilər ki, hansısa bir uşaqlıqda baş verən bir beynimizə ilişən bir nəsə, bir məlumat bizim gələcəkdə... İncidən hadisə olur. Bəli, incidən hadisə gələcəkdə bizim öz ailəmizə bunun yansımasına səbəb ola bilər ki, bunu mütəxəssislər elə bir neçə seansda aradan qaldırıb ailəmizi bərpa edə bilər və yaxud da hormonal dəyişikliklər olur ki, ailə quran qızlarda yeni bir yüklənmə baş verir, o yeni mühitə düşür, ana olur, həm fiziki, həm psixoloji böyük bir çevrilişin içində olur və onu böyüklərimiz necə dərk etməlidir, başa düşməlidir. Mütləq ailə məktəbi, ailə psixoloqları, ailə danışmaları bugün Azərbaycandakı bu necə deyim, kütləvi boşanmaların qarşısını almaq üçün yəni bizdə hal-hazırda vəziyyət o dərəcədə pis deyil, amma gələcəkdə bu artıq buna doğru gedirik ki, biz düzdür, Azərbaycan toplumu ən böyük dəyəri ailədir. Azərbaycan ən necə deyim, müqəddəs baxdığı qurum ailədir, amma biz dünyaya inteqrasiya eləyirik. Müxtəlif dövlətlərin, inkişaf etmiş ölkələrin təcrübələrini öyrənirik, sosial şəbəkələrə uşaqlarımız baxır. Müəyyən qədər biz tərbiyə eləsək də, müəyyən qədər də onları sosial şəbəkələr tərbiyə edir. Bəli. Məsələn, mənim övladıma mən bugün öz tərbiyəmlə sual verəndə o mənə hansısa başqa bir sosial şəbəkələrin cavabları verirlər və bunun da aradan qaldırılması bizim əlimizdə deyil. Çünki biz dövrün necə tələblərinə də uymalıyıq. Bəli. Amma onlarla daha çox vaxt keçirməliyik ki, onların belə deyək, ata-anası telefonlardakı bloqerlər, oyunlar olmasın. Yəni, bizdən asılı tərəfləri də var təbii ki. Əlbəttə ki, əgər bir valideyn övladına telefondan uzaq dur deyib özü telefonda oturursa, bu heç bir vaxt mümkün deyil. Çünki uşaqlar bizi duymur, onlar bizi görür və təqlid edirlər. Yəni, övladın necə olmağını istəyirsənsə, birinci özün elə olmalısın ki, ona örnək olasın. Çünki onlar təkrarlayırlar. Və bir məsələ də var, televiziyada gedən seriallar, filmlər, burada da bəzi məqamlar var ki, məsələn, bugün bir film gedir, Qaddar filmi gedir və çox sevimli bir obrazdır və bu obrazda uşaq nəyi görür? Qaddar əgər insanları günahkar hesab edib öldürürsə, demək ki, hardasa bunu etmək, yəni müqəddəs bir addımdır və biz, mən övladımı bu gözəl çəkilmiş, işıqlı, rəngarəng kinodan qoparda bilməsəm də, saatlarla oturub onlarla bu haqda söhbət edirəm ki, bax, bu şuuraltı bu informasiyanı verə bilər, bax, bu cəmiyyətimizə bu ziyanı verə bilər və yaxud da digər filmlərdə. Yəni, yaratmalıdır çünki fərqindəliyi ki, ən azından seçim edə bilsin, doğrudur, yanlışdan seçsin. Bəli, bəli, biz onları bugün zəmanənin, müasir dövrün baş verən hansısa bir necə deyim, hadisələrdən tam qoparda bilməsək də ən azı fərqindəliyi onlara başa salmalıyıq. Dərk etməsinə yardımcı ola bilərik. Bəli, bəli. Çox gözəl vurguladınız. Aynur xanım, sizin 3 qızınız var, səhv etmirəmsə. Biri də bu yaxınlarda ailə qurdu, xoşbəxt. İkisi ailə qurdu, xoşbəxtlik diləyirəm. Çox sağ olun. Bizdə biraz yanlış ənənələr də var. Uşaqlıqdan bəzi qızlarımıza yəni, təhsildən, özünə dəyərdən, özünü yetişdirmədən yayınırlar. Sırf belə deyim də, cehiz yığırlar. Amma onu mənəvi, dünya görüş baxımından bu evliliyə, belə deyim, bu ailəyə hazır etmirlər. Ümumiyyətlə, bir xanımı tam həm fiziki cəhətdən, həm psixoloji, həm mənəvi cəhətdən bir sağlam ailənin qurulmasına necə hazırlamaq lazımdır ki, o ailənin təməli sağlam olarsa, məncə, yaxşı şəkildə də davam eləyər. Amma hazırlıqsız şəkildə bugün
yaşı azdır, hələ özü yetişməmiş bir xanım ailə qurarsa, təbii ki, o ailəni də idarə edə bilmir, ana olması da problemli olur, dedi Nərmin xanım vurguladı. Yəni, fikri, zikri telefonda olan bir qadın necə uşaq tərbiə edə bilər? Ümumiyyətlə, bugünkü nəsli yetişdirmək, gəlin qəbul edək ki, əvvəlki dövrlərdən çox daha çətindir. Çünki dediyiniz seçim kimi, haqqı çoxdur, bəli, onların düşüncəsinə təsir edən çox amillər var. Sevinç xan, daimi mən qadın təşkilatının sədri olaraq, həm də mən Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsi yanında İctimai Şuranın sədri maviniyəm. Buradan komitəyə də təşəkkür edirəm ki, bu səpkidə davamlı şəkildə həm seminarlar, dəyərmə masalar, treyniklər keçirdir. Maarifləndirici tədbirlər çox keçirdir. Üç qızım var, bugün fəxr edirəm mən onlardan. Hər ikisi Şəhmat üzrə Avropa çempionudur. Bu dəqiqə kiçik qızımın 17 yaşı var, 2 dənə ailə quran qızım müəyyən bir cəmiyyətdə özləri üçün bir rol tutub, təşkilatımın təsisçiləridir və mənlə bərabər olaraq qadın təşkilatının irəliləməsində, qadın hüquqlarının bərpasında, necə deyim qadın hüquqlarının bərpasını, sizə bir misal çəkin, məktəbin adını çəkmirəm. Dövlət Dəstək Agentliyi tərəfindən udulmuş layihəmiz var, agentliyə də təşəkkürümüzü bildiririk. Erkən niqah və bu erkən niqahı biz elə hər hansı bir məktəbdə keçirtmirik. Mənim o adını çəkdiyim qızlarım Aytəc Nərmin əvvəlcə araşdırmalar aparır ki, harda ehtiyac var. Məsələn, bir universitetdə mən əgər sağlam həyata təminatdan narkomaniya ilə bağlı tədbir aparıb, ora məmurları yığıramsa, mən o layihəmin hansı mahiyyəti ola bilər? Hədəf auditoriyası doğru seçilir. Mən gelirəm, məni dəvət edirlər, şəxsən Sevinç xan, mən orada öz iradımı bildirirəm. Mən deyirəm ki, siz əgər bu sağlam həyata təminatsa, narkomaniya mübarizə tədbiridirsə, peşə məktəbləri var, Bakı kəndləri var, kollecilərimiz var. Məsələn, ən öndə gedən universitetin tələbələri, 700 balla olan tələbələr, 5-6 nəfər oturub sən xatir üçün kimlərsə yığmışsan, bu maarifləndirmə olmur. Bizim hədəf auditoriyamız olur. Ona görə də biz... Risk qrupu olan şəxslər var. Bəli, mütləqdir ki, məsələn, biz araşdırırıq ki, harda erkən niqaha daha meyillilik var. Yəni, erkən niqahın mən ən çox hansı tərəfinə düşünürəm? Düzdür, ailə qurulur, ailə çox gözəl bir nemətdir. Biz Nərmin xanımla bayaqda müzakirə aparırıq ki, bizim ucqar kəndlərimizdə qohumlar bir-birini tanıyır, qızlar çox çıxa bilmir, kimdən ailə qursun? Biz hansı tərəfindən baxırıq? Tibbi tərəfindən də. Qohum nikahlarından, erkən nikahdan dünyaya gələn uşaqlar sağlam olmur. Nəyə görə? Təsəvvür edin ki, biz bir tədbirdə öyrənmişdik ki, ana ziyalıdır, məktəbin uşaq birliyinin sədridir. Amma 14 yaşında qızı ailə qurub, 15 yaşındakı qızı da nişanlıdır, ailə qurmaq üzrədir. Və həmin 14 yaşındakı qızı çox-çox əziyyət çəkir. Biz nə edirik? Təlimə başlamamışdan qabağa bir sosial çağ göstərdik. Uşaq, uşaq saxlayan uşaq. Eyni yerdə. Ana uşaqlar. Bəli. Uşaq analar. Sən özün böyüdə bilmədiyin uşağı verirsən, kimsə böyütsün. Yaxşı, ailə qurub, erkən nikahdı qəbul eləmirsən. Amma bu uşağın da arzular ürəyində qalır. Yaşamadığı uşaqlığı nə vaxtsa yaşamaq istəyəcək. Bu da ki, ərlə, övladla, o ailə, qaynana, qaynata onunla mümkün deyil təbii ki. Əlbəttə ki, bu uşaqdır. Baxır ki, bunun yoldaşları bu qucağında parkda oturub uşaq saxlayır, amma onun öz yaşıları oyunlarla məşğuldur, kitab oxuyur. Çox gözəl bir məsələni vurguladınız ki, gözümüzü açandan hamısı indi, biz indi onu tam ziyalı ailələrə şamil edib, 90%. Tabi, o bizim evimizdə də olub. Əslində, mənim anam Respublikanın ən tanınmış müəllimlərindən 4 sinif rəhbərim olub mənim. Amma gözümüzü açandan görürdün ki, bir nə sağlırlar ki, bunu sənə cehiz almışam. Bir qab alır, bu nədir, bunu sənə cehiz almışam. Bugünkü bizim tövsiyələrimiz sandıq-sandıq cehiz yığmaq yerinə beyin yetişdirin. Beyin yetişdirin, ruh yetişdirin. Kitab yığın. Ruh yığın, qoy uşaq Dostoyevskiyə meyilli olsun, qoy uşaq bədii kitablara meyilli olsun, gələcəyin təməlin düzgün yalandan uzaq olsun. Yəni, uşaq gözünün qabağında görür, artıq onda ailə qurmağa meyillilik yaranır oxumaqdan çox ki, gedir açır, baxır ki, mən bu mənimdir, bu qab mənimdir. Ona görə ən böyük fəsadlarımız budur. Sonra Sevinç xanım, bizim vətəndaş cəmiyyətinin bu sahədə ən böyük rolu nədir? İctimai qınağın təmin edilməsi. Əgər bugün biz görürük ki, mənim bir qohumum ya erkən evlilik, ya qohum evliliyi eləyir, xala qızı, xala oğlu ilə. Əksər baxın, statistikaya baxın, şikəst doğulan uşaqların çoxu qohum evliliklərindən doğulur. O uşağın günahı nədir? Gələcəkdə. Yaxşı, bugün sevinirəm mən. Bacımın o qızı yoxdur, mənim o qızımı almaq istəyir.
Bugün nə xoş bizə. Bax, o uşaqların gələcəkdə doğulan uşaqları sənin boğazından ikəlli yapışar ki, bizim nə günahımız bəli, var. Bəli, o təlqin etməkdən də çox asılıdır da. Bəli, bəli. O gözün açır, belə görür və yaxud da uşağın artıq meyilliliyi yaranır. İctimai qınaq olsun. Qoy mən əgər görürəm ki, filan kəs öz bacısı, qızın bacısı oğluna verib, mən ona Allah xoşbəxt edir desin əvəzinə, qoy onu bir qınağa çevirim. Nəyə görə bu belə yaranır? Və ailələrimizin möhkəm olmasının bir səbəbi də bugün gənclərimizin, bax, tanışlıq vasitəsi ilə evlilikləri, bir-birini tanımadan, qoy uzun müddətli görüşsünlər, onlar, onların fikirləri üst-üstə düşsün. 90% indi çox gözəl birdir, qadın gülərsə. Həqiqətən bizim qadınlarımızın gələcəkdə gülməsi xırda da olsa bu şamillərdən asılıdır. Fikir üst-üstə düşmədən evliliklər və onlara psixoloji tərəfdən dəstək olmadan qurulan evliliklər. Ən böyüyü də, İndi biz bilirik ki, övladlarımız onsuz da testlərdən keçir ailə quranda. Amma bir çox testlər var ki, tibbi cəhətdən testlər. Onlar da olmalıdır ki, gələcəkdə istəyir qohum evliliyi oldu olmadı, onların sağlam övladlarının dünyaya gəlməsi üçün. Aynur xanım, baxın, siz orta nəsil sayılırsınız da. Bugün deyirlər ki, bu ənənəvi düşüncələri yaşatmalıyıq, ailə dəyərləri. Amma onun tərkib hissəsində, məsələn, ailələrin tanışlığı ilə, ailələrin tövsiyəsi ilə qurulan yeni ailələri örnək çəkirlər. Sizcə bu ümumiyyətlə davam ediləcək bir ənənədimi? Yəni, oğlan və qız bir-birini o qədər tanımır, sadəcə ailələrin məsləhəti, arzuları. Tutaq ki, onlar istəyirlər ki, xoşbəxtliyi tək evlilikdə görən, daha çox evlilikdə görən bir cəmiyyətimiz olduğu üçün, məsələn, oğlan və ya qız arzulamır bu dəqiqə evlənməyi və yaxud həmin xanımla, həmin bəylə evlənməyi. Amma burada ortaya çıxarırlar valideyn haqları, yaş faktorlarını, sizə əziyyət çəkmişik, bugünə qədər bizim arzumuzdur o türklərdə deyilər, mürvətinizi görmək. Bəli. Sizcə, siz bunun yəni, doğru hesab edirsinizmi? Sonra da boşanmalar yaranır. Çünki o ailədə, o yuvada, o evin içində tapa bilmirlər xoşbəxtliyi. Nə qədər iki yaxşı insan belə, o demək deyil ki, bir-birlərinə uyğun olacaqlar, xoşbəxt olacaqlar. Bəs biz vətəndaş cəmiyyəti institutu olaraq, media olsun, QHT olsun, bu fikirləri elə o yaşlı nəslin özünü də incitmədən, çox belə qəlblərinə dəymədən necə təbliğ edə bilərik ki, həqiqətən o bir-birinin yarı olan, bir-birinin uyumu olan insanlar bir-birinlə evlənsin və qoy xoşbəxt olsunlar, rahat olsunlar. Sevinç xan, burada da yeni elə bir məsələyə toxundunuz ki, mən öz ailəmi misal çəkmək istəyirəm. Mən həyat yoldaşımla çox-çox gözəl insan olub. Allah ona rəhmət eləsin. Bugün də mən təhsildə olan uğurlarımı o insana borcluyam. Yəni, mən təhsildə ölkə başçımızın imzası ilə sərəncamı ilə tərəqqi medalına, imzası ilə ilim müəllimi fəxri adına, qabaqsın təhsil edicisi. Hər bir, bugün alim adı almağımın da bir növrəsi, halbuki o rəhmətə gedəndən 8 il sonra aldım, onun əziyyəti var. Amma biz ilk toyda danışmışıq, uzaq qohum olmuşuq. Çox gözəl ailəmiz olub, dost olmuşuq, amma haradasa o boşluqlar olub. Haradasa, indi məsələn, gözümü qabağına gətirəm ki, kənarda bizi ən xoşbəxt ailə biliblər, bugün də mən fəxr edirəm. Belə bir ailə başçımız olub bizim. Bugün o üç qızın, bugünkü gün cəmiyyətdə belə öz övladlarımdır deyə demirəm, Nərimə xanım da deyə, yerlərini tapıb, hamı tərəfdən, cəmiyyət tərəfindən sevilir. Bugün qurduğu ailələrdə ki, mənim başımı uca eləyirlər, onu da bir növrəsində. Ailə durur, söz yox. Amma çox gözəl olardı ki, bəlkə mənim də fikrimdə qal, mənim 22 yaşım var idi. Hansısa bir söz deyil, tanımıram bu insanı yaxından. Bilmirəm ki, hansı sözüm ona xoş gedə bilər, hansı. Bəlkə hər hansı bir arzum ürəyimdə qal. İstərsəniz o qorxuları yaşamışsınız. Bəli, yaşamışam. Məsələn, mənim elə bir arzum... Bir sevgi hekayəniz olmuyor. Olmayıb, qəti olmayıb. Bugün görün nə deyirəm, mən o insanı itirəndə belə bir övlad itirdim. O dərəcədə biz bir-birimizdən dostuyuz. Amma bəlkə mənim elə bir arzum ürəyimdə qalıb ki, indi kaş ki, efirimizin vaxtı daha geniş olaydı. Buna elə həsr olunardı, elə bir kitab yazmaq olardı. Amma mən yaşamayan həyatı, bəlkə onu qorxmuşam, çəkinmişəm. Ona görə heç tövsiyə eləməzdim. Bəlkə mən fikirlərimdə də dedim ki, uzun müddət bir-birini tanımalıdırlar. Uzun müddət tanımalıdırlar. Bəli, o emosiyaları yaşamaq lazımdır evliliyə qədər. Məsələn, mənim hər iki qızım öz tanıdıqları bir insanla ailə qurub deyə, həm də sonradan fikirləşirsən ki, pis də olanda, yaxşı da olanda onlar o ailəni qoruyur. Bəli, özləri seçirlər. Bəli, özləri seçir. Və
Məsələn, sən ixtisasla öz övladına istəmədiyin ixtisası verəndə, o gəlib sənə deyər ki, sabah işi pis olanda bunu sən elədin. Uzaqbaşı o ixtisası dəyişə bilərsən. İşdən çıxarsan. Bəli, işdən çıxarsan və yaxud da gedirsən ikinci təhsil ala bilər. Amma bir ailə elə deyil axı, bu ümumi bir bağdır. Bəs bu necə eləsin ailə dağılmasın? Bəli. Ona görə də hər birimizin üzərinə iş düşür və bununla bağlı çox gözəl ki, baba, siz bu verişi, o mənasız Nərminə xanım demiş, o efirləri deyək ki, zəbd edən verilişlərdənsə, belə marifləndirici verilişlər silsilə şəkildə olsa, biz elə hər birimiz belə bir mariflənmə, yenə də mariflənmə. Çox sağ olun. Baxın, özümüz yaşadığımız halda onu tövsiyə etməməyiniz daha təsir edicidir. Bir var ki, yaşamadığın, bilmədiyin bir həyatdan misal çəkirsən. Təşəkkür edirəm səmimiyyətiniz üçün. Bəs Nərmin xanım, siz necə düşünürsünüz? Bəzən media vasitəsilə yazıb fikirlərini çatdırırsan, bəzən blog yazıları vasitəsilə, bəzən də elə bu qeyd rəhbərlər, layihələr həyata keçirilir. Amma müəyyən bir kəsim var ki, bütün bunları boş hesab edirlər ki, yəni heç bir faydası yoxdur, hər kəs öz fikrində, öz yolunda qalır. Amma siz özünüz də vurguladınız, 25 ildir bu işləri həyata keçirə-keçirə gəlirsiniz. Təsirini nə dərəcədə görürsünüz? Rolumuz nə qədər güclüdür? Əslində bizim ailə məktəbi layihəsinin əsas məqsədi odur ki, biz bunu silsilə şəkildə həyata keçiririk, amma hal-hazırda bu layihənin dövlət tərəfindən icbari şəkildə həyata keçirilməsi tövsiyə etmək xarakterli bir işlər görürük, qanun layihəsi hazırlayırıq. Biz müəyyən yaşdan sonra özümüzün sosial təminatımız üçün, işləmək üçün 16 il təhsil alırıq. Bir avtomobili idarə etmək üçün bir neçə ay, 3 ay təhsil alırıq. Amma bu boyda ailəni, dövlətin təməli olan ailəni idarə etmək üçün heç bir məlumat verilmir gənclərimizə. Biz Sağlam Gələcək naminə qeydiyyat koalisiyası olaraq bu məişət zorakılığı ilə bağlı tədbirlər keçəndə mövzu həmişə ailəyə gəlirdi və orada biz auditoriyamızda kişi-qadın gender bərabərliyi olurdu. İnanın ki, oğlanlar qızlardan da çox bu ailə məktəbi mövzusuna maraq göstərirdilər. Və təsəvvür edin ki, bizim təlimlərimizdən qabaq, yəni Aynur xanım həmişə bizlə olubdu ekspert olaraq. Çox, təlimlərimizdən çox qabaq döyüşçü ruhla gələn qızlarımız var idi ki, təlimdən sonra mum kimi gedirdilər. Yəni o qədər gözəl təsir edir və təsəvvür nikaha daxil olma dövründə qızlarımız ancaq təlaş içində olur ki, nə alacam, kim görəcək, qonaqlar gəlib görəcək və s. Amma üçün ən önəmli, mən hara gedirəm, öhdəliyim nədir? Özüm hazırammı bu evliliyə? Hazırammı bu evliliyə? Mən kimlə ailə qururam? Yəni bu sualları həm oğlanlara, həm qızlara verilmir, təəssüflər olsun ki, məlumat verilmir. Mən həm təşəkkür edəcəm burdan İradə Ramazanovaya, mənim psixiatr, yəni yaşlı olsa da mənim dostumdur. O mənim ailə məktəbim olub və mən ailə məktəbini ondan götürmüşəm. Mənim həqiqətən də ailə olmağıma səbəb o olubdur. Mən ailə quranda, yəni izləyən böyüklərdən üzr istəyirəm, çox ağır toksikoz keçirmişəm və bu hormonun mənim düşüncələrimə təsiri mənim 9 ay ərzində tam rahatçılıqla ailəm dağıla bilərdi. O gündən İradə xanım mənlə başladı danışmağa və açıqlama gətirdi, duyğularıma izah gətirdi və sonra da mən elə ona məsləhət eləyə-eləyə ailə oldum. Çünki hər bir ailənin həkimə ehtiyacı var, ailə həkiminə ehtiyacı var. Biz gənclərə nigahdan öncə ailə büdcəsinin idarə olunması, kişi və qadın münasibətləri, cinsi həyat, hər bir şeydə məlumat verməliyik. Necə ana olacağıq, bizi nələr gözləyir? Ailəyə daxil olduğumuz gündən bizim fiziki və psixoloji dəyişikliklərimizin səbəbləri, nə nəticələr olacaq? Yəni, bu gənclərimizə izah olunmadan necə biz bunlardan yaxşı nəticə gözləyə bilərik? Sonra da suçlaya bilərik, ittiham edə bilərik. Sonra da suçlaya bilərik. Axı, biz onlara heç nə öyrətmədik. Mən ailə quranda, mənim anam sadəcə sevinirdi ki, mən ailə qururam. Və mənə bacardığı qədər maddi dəstək oldu ki, mənim Azərbaycan sayağı evim qurulsun. Yaxşı cehizlə. Cehizim olsun və 16 ildir işlətmədiyim divar şkafındakı qablarım gözəl olsun və insanlar onu görəndə bəyənsinlər. Yəni, bu yetər deyildi. Bunlar mənim ailəmə təsir etmədi. Və ailə məktəbinin icbari olmasını biz hamımız birgə, yəni birləşib bunu həm təbliğ etməliyik, həm tələb etməliyik. Böyük bir qurum, böyük bir institut. Mənə xanım çox gözəl bir məsələyə toxundu, münasibət bildirmək istəyirəm. Çox təşəkkür edirəm. Vaxtımız bitmək üzrədir. O dediyim Nərminə xanım, müəyyən bir gəlir, müəyyən bir büdcə. Həqiqətən bugün ailələrin möhkəm olmasına bir səbəb də elə sevirəmsə yox, ailə quracaq bir adamın daimi gəlirinin
Yəni bu hansı sahədə olur olsun, bu büdcənin də böyük bir rolu var. Qızlarımız kör-köranə ailə qurur gedir, soğan, çörək yeyim, o da olmur. Gələcəkdə ailələrimizin dağılmasına olur və Nərminə xanım ailə məktəbi çox böyük bir dəstəkdir qızlarımıza. Bəli, bayaqdan vurğuladığımız kimi o ailəyə, evliliyə beyin olaraq, ruh olaraq, psixoloji olaraq mənəvi hər baxımdan hazır olub qurmaq lazımdır ki, və hər kəs ailə qurmağa məcbur deyil. Bəli. Biz intiharlarla bağlı məlumatlarımız var ki, məsəl üçün oğlandı və ya qızdı, ailənin təzyiqinlə ailə qurur, hansı ki onun fiziki olaraq, düşüncə olaraq məsəl özünü nə öz cinsindən hesab etmir, nə bəlkə də problemləri var və o gedir intihar edir. Yəni bu hallarla da rastlaşmışıq ki, hər bir insan ailə qurmağa məcbur deyil. Bəli. Bunu istəyərək, hazır olaraq qəbul etmək lazımdır. Və qadına dəstək mərkəzinə olan müraciətlərlə bağlı bir məlumat da vermək istəyirəm ki, o qədər boş-boşuna, yəni səbəbsiz, xırda səbəblərdən ailə dağıdan insanlar var ki, mən o qızlarımızla da hər zaman işləmək istəyirəm ki, yəni bayırda bizi mükəmməl bir gələcək gözləmir. Bizim o ailəmizdə olan xırda problemləri həll edərək gözəl nəticə əldə edə bilərik. Nəinki küçədə olan, yəni biz xilas olub getmək istədiyimiz yerdə bizi daha çox problemlər gözləyir. Nəinki evdə. Əgər həyat yoldaşımızda ciddi psixoloji problem yoxdursa, şiddət yoxdursa, necə deyim, pis vərdişlər yoxdursa, istənilən ailəni düzəltmək olur. Çox təşəkkür edirəm. Çox sağ olun, çox təşəkkür edirəm. Həqiqətən çox elementar bilinən detallar, mövzular var ki, onlar hədsiz dərəcədə çox müzakirə olunmalıdır. Çünki onlar həm ailələrin, həm həyatların, belə deyim, özəyidir. Bunların üstündən keçib daha belə inkişaf etmiş məqamlara qaçmaq lazım deyil. Çox təşəkkür edirəm ki, bu məqamları vurğuladınız, dilə gətirdiniz. Elə öz həyatınızdan da misallar gətirərək. Və bizim Nərminə xanımdan ola bilsin ki, yaxınlarda bir qadın həbsxanasına səfərimiz oldu. Yəni, çox istəyərdik ki, səbəbindən asılı olmayaraq, mənim ürəyimdən gəlir bu, səbəbindən asılı olmayaraq cinayət etmiş xanımlar ki var, onlara o həbs cəzası verilərkən, onların az yaşlı övladı varsa, yəni övlad da həyatın güzgüsüdür. Onların cəzası verilərkən o nəzərə alınsın. Bax, bu yöndə bizim bir layihəmiz var. İnşallah ki, əməkdaşlığımız davamlı olar. Sizə təşəkkür edirik. Elə bir mövzuya toxunmuşsunuz. Onların da həyatına işıq olmanızı diləyirəm. Təşəkkür edirəm. İnşallah, inşallah. Həyatın başlanğıcı olan ailə məsələsində toxunduğunuz, dəyər verdiyiniz, yer verdiyiniz üçün təşəkkür edirəm. Ümid edirəm ki, Azərbaycan ailəsini daha gözəl yerlərdə görəcəyik. Daha gözəl nəticələrimiz olacaq. Bunun üçün də belə maarifləndirici televiziya verilişlərinin olması mütləqdir. Bir çox sağ olun. Təşəkkür edirik. Elə bu arzu və diləklərlə də verilişimizi başa çatdıraq. Dəyərli tamaşaçılarımız, bizi izlədiyiniz üçün təşəkkür edirəm. Gəlin birlikdə bizi, ailələrimizi, yuvalarımızı xoşbəxt edən, rahatlaşdıran dəyərləri və ənənələri yaşadaq. Sağ olun, gələn görüşlərə qədər.